Hər bir xalqın tarixi keçmişi onun milli mənəvi dəyər statusu qazanan ulu sənət əsərləri nümunələrində daha dolğun əks olunur. Azərbaycan xalqının tarixini özündə əks etdirən belə nümunələr isə istənilən qədərdir. Onlardan biri də hələ erkən orta əsrlər dövrlərindən yadigar qalan həsirlərdir. Yeri gəlmişkən, sənətin bu növü çox yerdə qorunub saxlanmayıb. Ölkəmizdə isə qorunub saxlanan bu sənətin əsasən cənub bölgəsində yaşadılması iqlim şəraiti ilə bağlıdır. Respublikamızın cənub regionu subtropik olduğundan il boyu nəmişliyi ilə seçilir. Burada meydana gələn həsirçilik də məhz bununla bağlıdır. Evlərdə torpağın nəmliyini götürmək üçün digər yerlərdə saman və küləş üzərinə xalça palaz döşənirdisə, cənub bölgəsində həsirdən istifadə olunurdu. Bir sıra məişət əşyalarının hazırlanmasında da həsirçilik sənəti köməyə gəlir. Məsələn, həsir zənbillər, şlyapalar, çantalar, saxsı qablar üçün tutacaqlar, asılqanlar və s. məmulatlardan bu gün də geniş istifadə olunur. Astaradan olan məşhur həsir toxuyan Rüfət Rızaev deyir ki, bataqlıqda bitən qamışdan toxunan həsirlərə bu gün də ehtiyac var. Baxmayaraq ki, onu əvəz edən çoxsaylı məşhət əşyaları fabrik şəraitində istehsal edilir. Həsirin toxunmasında istifadə edilən əsas xammal bataqlıqda bitən qarğı qamışdır. Qədim zamanlarda bizim tərəflərdə 50 il, 100 il bundan qabaqda cəmat belə yaşayıb, həsirlə yaşayıblar. Evlərimiz hamısı palçıqdan olardı. Həmin bax, lığdan olardı, bu da bu lığdan. Həmin bu lığ, onun damı da bu lığdan olardı. O vaxtı bu lığdan biz eləyərdik evləri. Evlərin içində həsir sərərdik, həsirin üstündə xalça sərərdik. Hələ 10 yaşındaykən həsirçiliyi valideynlərindən öyrənən və onun qorunub saxlanmasına xidmət göstərən ustanın məqsədi bu qədim sənəti gələcək nəsillərə çatdırmaqdır. Səmid adında bir kişi var idi, qoca kişi, o rəhmətə getdi. Mən ondan öyrəndim, marağım vardı, öyrəndim. Sonra isə öyrənəndən sonra mən özüm mədəniyyət evini metodisti işləyirəm. Mədəniyyət evində uzun müddət işləyirəm. Tələbələrim var, qızlar da gəlir, oğlanlar da. Onlara öyrədirəm. Amma çətindir, hər kəs bunu götürə bilmir. Elə vaxt olub ki, getmişəm məktəbə, əmək təlimi dərsinə, əmək təlimi dərsində direktordan icazə almışam ki, mən orada bana 10 dəqiqə vaxt ver, uşaqları götürüm oradan. O imkan yaradım mən üçün, uşaqlar hansı uşaq istidadı olub, gəliblər mədəniyyət evinə, mən onlara öyrədirəm bunları. Mənim təşəbbüskarlığım budur. Mən də istəyirəm ki, məndən sonra, mənim də yaşım az deyil, istəyirəm gələcək nəsillərə bunları ötürüm ki, yəni ki, bu yaşansın, itməsin bu. Ata-babalarımızın əl işləridir bu. Bataqlıqdan yığılan xam mal müəyyən texnoloji proses dövründən sonra yararlı hesab edilir. Həsir toxunan püzə içərisi boş olan qamışlardır. Onlar nəmişliyi özündə saxlayır. Cənub bölgəsindəki uzun ömürlüyün sirlərini öyrənən mütəxəssislər də bu qənaətə gəliblər ki, evlərdə həsirdən istifadə edən insanlarda yel xəstəliyinə təsadüf olunmur. Xalçanın üstünə döşək qoyub yatardılar, ömür çox eləyərdilər. Yəni ki, o həsir sağlamlıq üçündür. Ona görə sağlamlıq üçündür. Bax, sizə göstərə bilərəm. Bax, nəmişlik bu buraxmır. Burada filtr var. Bura baxın, görürsünüz, bu da bura baxın. Bu qoymur ki, nəmişlik buraxsın. Revmatizma insan olmur. Həsirlər də iki növə bölünür. Sadə və naxışlı. Sadə həsirlərdən fərqli olaraq naxışlarla toxuma bir qədər mürəkkəbdir. Sona, əymə, ləmləki, güllülər naxışlı həsirlərə aiddir. Həsirlər xanada toxunur. Xatırladaq ki, cicim, fərməş, xurcun, heybə və s. kimi digər məişət malları da xanada toxunur. Əziyyətlə başa gələn həsirlərin satış qiymətləri isə baha deyil. Həsir səbətlər soyducu rolunu da oynayır. Həsir şlyapalar insanların gündən qorunmasında xüsusi əhəmiyyət daşıyır. Həsir səbətlərdə meyvə uzun müddət xarab olmaz. Soyducu həddən artıq soyuq olduqda meyvəni don vurur. Lakin həsir toxunan qamış çubuqların içərisi boş olduğundan orta havanın temperaturu sabit qalır. Buna görə də ərzaq və meyvə rəvətini saxlaya bilir. Bu zənbil, bu zənbilin materialı da biz sahadan yığırıq, elə yaşıl olur. Sonra o günə verirsən qızılı rəng alır bu. Yəni ki, şeyə görə qoymayasan sən axşam yenə götürəsən evdə qoyasan. Onu zənbil, bu zənbildə nə qoysan xarab olmur. Salafanda məsəl üçün hər şey produkt qoysan o xarab olur. Bu isə sağlamlığı yaradır. Ona görə qədim zamanlarda insanlar çox yaş eləyiblər. Uzun yaş eləyiblər, bax beləncinə, bax belə diləklərlə işləyiblər, yaş çox eləyiblər. Biz indi məsəl üçün kimsə başa düşür, onu alır, işlədir öz üçün, özdə ki, bu davamlıdır bu. Yağışdan bunu qurmaq lazımdır. O
Onun şilapası da var. Məsəl üçün, mən başıma qoymuşam bu papaq, bu papaq başım şişir burada. Nəfəs almır. Amma o şilapa elə deyil. Nəfəs alır insanın başı. Sağlamlığı o, görürsən ki, yüksəkliyə çıxardır.